Uzatmadan istəyirəm ki, qonağımızı təqdim edim. Hər zaman olduğu kimi bizim bir dəyərli ekspertimiz var. Bu gün də verilişimizə Kosa Nağıyevanı dəvət etmişik. Salam Kosa xan, xoş gəlmisiniz verilişimizə, studiyamıza. Aleykümselam, teşekkür ederim. Hoş gördük. Necəsiz? İnşallah bugün de. Elhamdülillah, Allah'a hamd olsun ki bir daha Allah'ın izniyle tamaşaçıların xidmətindeyik. Teşekkür ederim inşallah. Kosa Hanım, biz hicabın təbliğ üsullarından danışırdıq. Bəli. Yani hediye almak üsulunda Bəli. kalmıştık. Ve hemçinin istedim ki, dil ile təşviq üsulundan da danışaq. Bəli. Yani uşaqlara necə edək ki, dil ile təşviq edək. Bəli. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İlk növbədə değerli tamaşaçılarımızı salamlayıram. Ve hakikaten de Allah'a hamd ve sena ederim ki bir daha bu azizlerin karşısındayız. Ve mevzumuzu devam etmeye Allah Teala bize bir daha fırsat verdi. Hadi TV kolektivine de teşekkür ederim ki hakikaten de bu değerli verilişi teşkil edibler. Tamaşaçılarla bizim aramızda rabite yaratmağa vasitəçi olublar. Ve öten defa biz hicabın təbliğ üsullarına, kız uşaqlarına hicabın təbliğ üsullarından danışdıq. Məhz biz hədiyyə üsullarında qalmışdıq, hədiyyə almaq və son nöqtə bundan ibarət idi ki, qız uşaqlarımıza öncədən bir çadıra söz verək və yaxud hicab geyimi söz verək. Əgər hansısa bir işini müvəffəqiyyətlə yerinə yetirsə, məsələn, dərsində yaxşı oxusa, yaxşı müvəffəq olsa və yaxud ev işlərində anasına kömək etsə, ona vədə verək ki, hansısa bir hicab geyimi alacaq. Və geyim aldığımız zaman da məhz diqqət edək ki, rəngarəng, güllü, çiçəkli bir geyim alaq ki, və yaxud hicab alaq və onu qızımıza təqdim edək, övladımıza təqdim edək. Övladımıza təqdim etdikdən sonra çalışaq ki, ona icazə verməyək həmin o geyimi hər yerə geyinsin. Biz qadağa qoyduqca ki, yox, hər yerə geyinə bilməzsən, uşaqda daha çox rəğbət yaranacaq ki, onu geyinsin. Bəli. Çünki insanın xisləti, xüsusiyyəti belədir ki, ona hər hansı bir şeyi qadağa qoyduqda meyili çox olur həmin şeyə. Bu daha çox uşaqlarda keçərlidir. Yəni, böyük insanlardan daha çox uşaqlarda keçərlidir ki, marağı oyanır, daha çox istəyir ki, o şeyi əldə etsin. O yüzden de bu üsuldan istifadə etmək lazımdır. Eğer belə etsək, övladımız həm təşviq olacaq, həm hicaba meyli artacaq, həm de hicab geyiminə çox önem verəcək, həmin aldığımız geyimə. Digər üsul budur ki, həddi buluğa yetişən yaş həddi. Yəni, eğer bizim kız övladımız həddi buluğa yetişəcəksə, biz bunu artıq ana olaraq, xüsusilə də o yəni xanımlar ki bizi izləyirlər və övladları artıq həddi buluğ yaşına yaxındır, bilsinlər ki, mütləq və mütləq öncədən proqram qurmalıdırlar bunun üçün. Yəni artıq gözləməsinlər ki, ad gününə bir gün qalmış, doğum gününə bir gün qalmış, ona neyse bir belə deyək, hədiyyə təşkil etsinlər. Önceden, bir il önce ananın bunun için programı olmalıdır. Yani hazırlıq Bəli, olar hazırlığı gedəndən artıq. olmalıdır. Səccadəsi, en güzel, yani uşağa uygun, uşağın gözünü oxşayan, rəngarəng namaz çadrası, səccadəsi, hətta Qurani-Kərimi ve müxtəlif digər hədiyyələr. Yani bu yaş həddinə çatdığı zaman gözəl bir mərasim təşkil etmək lazımdır. Ve bu mərasim, bu məclisdə təşkil edən şəxs ana olmalıdır və ananın ətrafındakı yaxınlar da kömək etməlidir ona. Və onların, uşaqların dostlarıyla da, ətrafıyla da əlaqə qurmaq lazımdır ki, dəvət olunsunlar, möhtəşəm bir gün olsun bizim övladımız üçün. Və belə deyək ki, hansı ki biz xüsusi hədiyyələr hazırlaya bilərik və övladımız ona qarşı çox məhəbbət bəsləyir, o cür hədiyyələr hazırlayaq və bu hədiyyələrin içində də kamil hicab geyimi də olsun ki bizim qız övladımız başa düşməlidir ki, artıq həyatında belə deyək ki, xüsusi bir vaxta daxil olur, xüsusi bir addım atır. Və hicab, bu hicab geyiminə keçdiyi gün, kamil hicaba keçdiyi gün onun üçün çox yadda qalan bir gün olmalıdır və xoş təəssürat bağışlamalıdır. Analar mütləq buna diqqət yetirsinlər. Hətta əgər maddi məvacibi çox olmayan ailələr, belə deyək ki, fəqir olan ailələr belə
Öncədən bu iş üçün belə deyək pul toplasınlar. Maddiyat toplasınlar ki, qız övladlarını bu işdən məhrum etməsinlər. Bu zaman uşağın xatirəsində qalır. Bu zaman uşaq bilir ki, həqiqətən də boynuna bir vəzifə gəlib və ona başa salmaq lazımdır öncədən bu şeyləri. Digər nöqtə budur ki, müxtəlif yaşlarında hicablı şəkillərini çəkib toplamaq lazımdır. Xüsusilə bu iş üçün kiçik yaşlarında övladları olan anaların daha çox fürsəti və zamanı var. Yəni körpə olan uşaqların daha çox fürsəti və zamanı var. Onların müxtəlif hicablarda, müxtəlif zamanlarda, yaş hədlərində, hətta lap xırda vaxtından hicabda, hicab geyimlərində şəkillərini çəkib toplamaq və ona albom şəklinə salmaq. Müxtəlif yaş hədlərindən toplayıb albom şəklinə salmaq və bu albomu da övladımıza hədiyyə etmək özü çox böyük bir təsirə malikdir. Yəni uşaq onu vərəqlədikcə, baxdıqca xatırlayacaq ki, kiçik yaşlarından hicab geyimini daşıyıbdır. Özünü bu cür görüb tanıyır. Bu özü çox böyük təsirə malikdir və çadıra ya hicabın həmişə ehtiramla qoruyub saxlamaq. Yəni evdə uşağın çadırasına və yaxud hicabına hara gəldi atmaq olmasın, necə gəldi, məsələn, ütüsüz filan qoyulmasın. Ana həmişə diqqət eləsin ki, Dəyər bəli, verilmədi. dəyər verilsin. Onun geyiminə həmişə ehtiramla yanaşmaq, təmiz və ətirli saxlamaq və həmişə soyunduğu zaman onu xüsusi bir yerdə səliqəli şəkildə qoymaq lazımdır ki, övlad bunun dəyərini başa düşsün. Bu da bir üsuldur. Digər üsul isə hicablı bir şəklini gözəl bir çərçivəyə salmaq. İndi hər ailə özü bilir ki, evinin hansı guşəsi münasibdir. Evin ən gözəl guşələrindən, gözə çarpan guşələrindən birində ya uşağın öz otağı varsa, uşağın otağında bir guşədən asmaq divardan və yaxud da hansısa bir guşədə yerləşdirmək, qoymaq lazımdır. Bu uşağa özü çox böyük bir təsir bağışlayır və onun gələcəkdə hicablı olmasına da təsir bağışlayır. Bəlkə də anaların nəzərində ola bilər ki, bunlar nə kimi təsir bağışlaya bilər. Amma diqqət yetirin Zeynəb xanım, uşaqlarda hər şey şuuraltı baş Bəli. verir. Hətta biz əgər deyirik isə ki, dini nöqteyi nəzərdən uşaqların üzərində işləmək üçün 9 aylarından, uşağın 9 ayından hətta o danışa bilməsə də, tam başa düşməsə də onlara nağıl danışmaq lazımdır. Bu şuuraltı yəni təsirini qoyur. Bu şuuraltı təsirini qoyur və danışıq ona çox kömək edir. Eləcə də hər bir hərəkət, hər bir addım, evdəki bütün davranışlar, ona nisbətdə davranışlar hamısı təsir edicidir və şuuraltı öz belə deyək ki, təsirini qoymadan yan keçmir. Bu yüzden de buna çox diqqət etdirmək lazımdır ki, qız övladının ən gözəl hicabında, geyimində qəşəng bir şəklini evin bir guşəsindən ya asmaq, ya yerləşdirmək ki, qız uşağı onu görsün. Bu çox təsir edir. Və digər bir nöqtə budur ki, Zeynəb xanım, evdən çölə çıxarkən diqqət etdirmək lazımdır. Evdən çölə çıxarkən ana öz övladına kömək etməlidir. Həm geyimində kömək etməlidir. Geyimi seçməyində böyük bir sevinc və məmnuniyyətlə ana bu işdə öz övladına kömək etməlidir. Geyimi seçməkdə, ona geyinməkdə, onu nazlayaraq qırağa çıxmağa hazırlamaq lazımdır. Bu özü uşağa böyük bir köməkdir. Yəni kömək edir həm mənəvi cəhətdən, həm də cismi cəhətdən uşağa kömək edir. Yəni ananın qızın geyiminə diqqətsiz, rəğbətsiz olmadığını göstərir ki, bu da uşağa müsbət təsir bağışlayır. Həqiqətən də kiçik yaşlardan analar bəzən diqqət yetirmirlər. Hətta qız övladı gəlir məsələn soruşur ki, hansı geyimi geyinim? Ana başından eləyir ki, nə əhəmiyyəti var, özün bilərsən filan. Yox, ana ilə qızın ümumiyyətlə ana ilə övladın gözəl rabitəsi olmalıdır. Xüsusilə də qız uşağının çox gözəl rabitəsi olmalıdır. Ana onun hər şeyi olmalıdır. Yəni bu cəhətdən ki, həm dostu, həm qohumu, həm böyüyü kimi hər tərəfli ana öz övladına dəstək olmalıdır. Bu işləri kiçik yaşlarda görməyən şəxslər böyüdüklə, qızlar böyüdüyü zaman çox pis hallarla qarşılaşırlar həqiqətən də.
Əsasən də bugünkü cəmiyyətdə. Biz əgər dəfələrlə bunu qeyd etmişik, biz əgər düşmən tərəflərin təbliğlərinə də diqqət yetirsək, nəzər yetirsək, görəcəyik ki, onlar şuuraltı işləyirlər. Heç vaxt birbaşa gəlib bizim uşağımıza demirlər ki, gəl sən hicabı aç qoy kənara və yaxud gəl sən namazı at. Amma cizgi filmlərlə, kitablar vasitəsilə, sosial şəbəkələr vasitəsilə şuuraltı öz təsirlərini qoyurlar. Hər bir şəxsi azğınlığa düçar etmək üçün şuuraltı təsir qoyurlar. Düzdür ki, həmin şəxs etiraf etməyəcək, həmin şəxs deyəcək ki, yox, mənə heç bir şey deməyiblər. Çünki həqiqətən ona birbaşa heç bir şey deməyiblər. Hansısa yanlış və batil bir fikri görmək. Məhz bu yüzdən dinimiz təkid edir ki, etiqad zəifliyi olan, dinində möhkəm olmayan şəxslər batil əqidələri araşdırmağa qalxmasınlar. Hətta o tərəfə baxmasınlar belə. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, bizim uşaqlarımız daim xətərdədir, daim təhlükədədir. Və biz özümüz əgər şuuraltı təsir qoymasaq, düşmən tərəf gəlib mütləq bizim övladımızın əqidəsini oğurlayacaq ki, biz keçən dəfə hətta İmam Sadiqdən, məsumlardan hədislər də qeyd etdik ki, tövsiyə edirlər ki, yəni azğın şəxslər öz etiqadını sizin uşaqlarınıza təqdim etməmiş, ona hop durmamış, siz özünüz bir iş görün ki, sizin etiqadınızla tanışlıqları olsun, imanları olsun. Və bu hədiyyə barəsində bununla kifayətlənirəm. Əsas yəni nöqtələr bundan ibarət idi. Dil ilə təşviq haqqında danışaq. Bəli, dil ilə təşviq. Qeyd edim ki, ümumilikdə qadının, ananın, ümumilikdə valideynin danışığı ailədə çox önəmlidir. Övlada nə cür səslənir, övlada nə cür müraciət edir, hansı cür onu süfrəyə çağırır, necə onu işlərinə qarşı təşviq edir. Bütün bunlar hamısı önəmlidir. Məhz kiçik yaşlardan Peyğəmbərimiz Salavatullah buyurur ki, övladlarınızı çox öpün ki, hər öpdüyünüzdə sizin üçün əcr var, yəni savab var bu işdə. Və bunu psixoloji cəhətdən təfsir edirlər ki, alimlər, İslam alimləri, məhz öpüş, övladı öpmək səbəb olur ki, sabah həmin dodaqlardan, həmin ağızdan çıxan sözü övlad rahat şəkildə qəbul etsin. Və bunu, bu yüzdən də həqiqətən də dil çox önəmli bir təbliğ vasitəsidir. Ötən dəfə də biz qeyd etdik ki, əgər ana hər cür dini nöqtələrə riayət etsə, etiqadında, imanında möhkəm olsa, amma dili vasitəsilə uşağına əxlaqi cəhətdən əziyyət etsə, düzgün danışığı bilməsə, düzgün davranışı bilməsə, sözsüz ki, həmin övladda, yəni dini cəhətdən axsamalar olacaq. İndi Zeynəb xanım, istəyirəm çox uzatmadan keçim ki, dil ilə təşviq və həvəsləndirmə üsullarına. Birincisi budur ki, hicab ya çadradan istifadə etdiyi zaman onu və gözəlliyini tərifləmək. Yəni, övladımız hicab geyindiyi zaman, çadra geyindiyi zaman, indi namaz üçün çadra geyinə bilər və yaxud da bəzi ailələrdə, məsələn, ana çadra geyinir, övlad da çadra geyinir. Bunda heç bir irad yoxdur. Onu tez-tez təşviq etmək, məhz geyindiyi zaman, hicabı geyindiyi zaman nə gözəl yaraşır, qızım nə gözəldir. Motivasiya eləmək lazımdır. Bəli. İki dildən desək. Bəli. Hətta Zeynəb xanım, böyük insanların belə bu dəqiqə stimula, motivasiyaya ehtiyacı var. Bəli. O ki, qaldı uşaqlar. Uşaqlar buna daha çox ehtiyaclıdır ki, öz şəxsiyyətlərini və etiqadlarını formalaşdırsınlar. Və necə gözəlsən, necə füqarlı görsənirsən, indi uşağın, hər uşağın yaş həddinə uyğun sözlər, bəli, ifadələr seçmək olar. Adını çəkmək, nazlamaq, başını sığallamaq, dil vasitəsilə nəvaziş göstərmək, uşağı tərifləmək, məsələn, qızıma nə gözəl yaraşır hicab, xanım Zəhra davamçısıdır, Həzrəti Zeynəb davamçısıdır. Bu kimi sözlərlə təşviq etmək uşaqda həqiqətən də şuuraltı təsir qoyur və sevinc yaradır, məhəbbət yaradır hicaba qarşı. İkinci növbədə onun hicaba məhəbbəti haqda onunla söhbət eləmək, hicabı barəsində onunla danışmaq yaş həddinə uyğun sözsüz ki. Və razılığınızı bildirmək ona nisbətdə, onun hicablı olmasına və məsələn hicab geyinir, hicabına nisbətdə razılıq bildirmək ki, məsələn, mən fəxr edirəm ki, sən mənim hicablı qızımsan, bu kimi sözlərdən istifadə etmək. Ümumiyyətlə, Zeynəb xanım,
İstər böyük, istər kiçik şəxslər, yaş cəhətdən. Fəxr edirəm, iftixar edirəm sözləri ilə həqiqətən də o qədər işlərdə müvəffəqiyyət əldə edə bilərlər ki. Bu yüzdəndir ki... Bəzi insanlarda yeni qürur hissi oyadır bu sözlər. Bəli, hətta əgər o xüsusiyyət onda yoxdursa belə, özündə, içində... Yaratmağa çalışacaq artıq o bəli, hissləri. O həya hissi var insanda, istər-istəməz deyəcək ki, mən belə deyiləmsə gərək belə olum ki, anam mənim bu işimlə məsələn fəxr edir. Ya atam, bir tək anaya aid deyil Zeynəb xanım, atalar da yəni bu üsullardan istifadə etsələr, həm anayla həmkarlıq etsələr çox gözəldir. Sadəcə analar uşaqlarla çox zaman keçirirlər deyə məhz bu yüzdən analara daha çox biz tövsiyə edirik. Amma əksinə bəzən deyil, analar düşünür ki, bu cür sözlərlə uşaqları dediyimi şişirdəcəklər mi deyim, cızığından çıxacaq əksinə yo, bu sözlər onları. Yo, tamamilə yo, yerində. Baxın Zeynəb xanım, biz hər şeyi yerində qeyd edirik. Məsələn, qeyd edirik ki, o geyinən zaman və yaxud da oturmuşsunuz övladınızla meyvə yiyirsiniz, çay içirsiniz. Bahəm, bunu, bu nöqtəni çatdırım ki, tamaşaçıların nəzərinə, övladlarımız bizimlə söhbət etməkdən zövq alırlar. Anası ilə oturub bahəm söhbət edən, atası ilə söhbət edən uşaqlar həqiqətən də bundan zövq alırlar. Baxın, əgər öz uşaqlığımıza qayıtsaq, ümumiyyətlə cəmiyyətimizə nəzər salsaq, görəcəyik ki, cəmiyyətimizin bugün ən böyük bəlalarından biri budur ki, ana övladla danışmır. Bəli. Ata övladla danışmır. Çox məsafə saxlayıblar bəzi analar, ona bəli, görə də fəsadlar da çox olur. Bəli, övladlarına. Sözsüz ki, öz anasına dərdini deyə bilməyən bəli, şəxs qırağda bir kəsə axtaracaq düzdür ki, öz dərdini desin, öz sözünü, ürək sözlərini desin. Bu uşağı dinləyən bir şəxs olmalıdır. Məhz xəlvət vaxt axtarırlar ki, hətta xəlvət vaxt axtarırlar ki, ana ilə oturub nəsə danışsınlar. Yetər ki, biz danışığa başlayaq və şəraitimizi tanıyaq ki, hansı şəraitdə biz danışa bilərik onunla. Gecə yatmazdan öncə sevirlər ki, anaları ilə danışa-danışa yatsınlar. Çox gözəl və çox önəmli bir nöqtədir. Bizim cəmiyyətdə bugün ən böyük bəlalardan biri budur ki, Zeynəb xanım, məxsusən də qız uşaqlarına nisbətdə. Cəmiyyətimizdə ən böyük bəlalardan biri budur ki, insanlar ümumilikdə kiçik olduğu üçün bir şəxsiyyət kimi uşağa dəyər vermirlər əvvəla. İkincisi də uşağı o qədər ancaq danlaq, təhqir və tənbeh üsulu ilə tərbiyələndirməyə çalışırlar ki, halbuki bu növ insan tərbiyələnmir. Bu üsul insan üçün deyil. Çox nadir, çox belə deyək ki, faciəvi bir iş görsə uşaq, çox böyük bir pis iş görürsə, tənbihin bəzi hədləri var ki, ondan cüzi istifadə etmək olar ki, bu da dinimizdə bizə göstərilib hansı yerlərdə. Bəzən amma elə də uşaq öyrəşir artıq tənbihə, bəli, bu cür şeylərə. Yəni, onda bundan da artıq pis işlər görsə, onun üçün artıq adi hala çevriləcək. Bəli, təəssüflər olsun, adi olur. Və ən böyük bəla budur. Qadın evin çırpınan, döyünən ürəyi və qəlbidir. Bir qadın əgər özünə inamı yoxdursa, özündə heç bir dəyər bilmirsə, ailədə nəyisə dəyişdirə biləcəyinə inanmırsa, onun biz uşaqlığına qayıdırıq. Uşaqlıqda bizim cəmiyyətdə ümumiyyətlə təəssüflər olsun ki, belədir, çox təəssüflər olsun. Ürək ağrıdan bir məqamdır ki, qız uşağına o qədər, ümumiyyətlə uşaqlara o qədər dəyərsiz hiss etdirilir ki, cəmiyyətdə. Uşağa şəxsiyyət verilmir ki cəmiyyətdə, uşaq artıq özünü dəyərli bir şəxs kimi, bir kəs kimi hiss etmir. Və ona görə də həmişə cəmiyyətdə qıraq şəxslərə meyil göstərir ki, təsdiqləsin özünü, özünü doğrultsun. Və bu zamanda nə olur, nə baş verir? Bəli, əlbəttə ki, biz bu cür davransaq ailədə, uşaqlarımız, biz hicablı olsaq da belə, cəmiyyətdə gedəcək hicabsız və yaxud azğın şəxslərin, mən bütün hicabsız şəxsləri nəzərdə tutmuram, təəssüflər olsun ki, yanlış anlaşılar. Yəni, əsas onu nəzərdə tutmaq istəyirəm ki, batil inancda olan və azğınlığa doğru onları çəkən şəxslərin təsdiqlənməsinə ehtiyac duyacaqlar. Və ehtiyac duyduqları zaman nə edəcəklər? Özlərini çalışacaqlar onun yanında doğrultsunlar ki, hicabsız ol deyəndə deyəcəklər, bəli, hicabsız olmaq lazımdır. Bütün dinimizin əleyhinə olan işləri görəcəklər ki, ta ki bir zərrə də olsun, dəyər tapsınlar kənarda. O yüzden de analar, atalar, valideynler, ümumiyyətlə mən buradan üz tutub səslənirəm ki, zamanında öz övladlarına dəyər versinlər.
Həddindən artıq çox məhəbbət, yerli yersiz məhəbbət də lazım deyil, yerində məhəbbət lazımdır. Zaten inanmıram ki, Zeynep Hanım, bizim cəmiyyətimizdə yersiz məhəbbət verilsin. Çünki bizdə məhəbbətin azlığı hiss olunur cəmiyyətimizdə. Məhəbbət kasadlığı yaşayır. Bəli, məhəbbət kasadlığı var həqiqətən də cəmiyyətimizdə, xüsusilə də qız uşaqlarla nisbətdə. Həm övlada qarşı, həm həyat yoldaşlarına qarşı, həm bacı, ana, belə. Bəli, bu cəhətdən sanki insanlar bir-birlərinə hisslərini biruzə verə bilmirlər. Bunu qəbahətli və eyibli bir şey kimi bilirlər. O yüzden de bu üsullar bir tək hicab üçün yox, bütün dini, yəni ayinləri övladımıza öyrətmək üçün həqiqətən də dəyərli nöqtələrdir. Ki bunlardan biz istifadə edə bilərik. Onunla söhbət etsək, üsul bundan ibarət ki, onun hicaba münasibəti, hicaba məhəbbəti barəsində və bizim bu işdən çox razı olmağımız barəsində söhbət etmək çox gözəl bir təsir qoyur övlada. Üçüncü nöqtə bundan ibarət ki, namazlarımızdan sonra çalışaq namazlarımızı övladlarımızın mühitində qılaq və namazlarımızdan sonra uca səsli övladımız üçün dua edək, həqiqətən dua edək. Namazlarımızdan sonra dua edək və bəzən də hətta süfrə başında və yaxud müxtəlif məkanlarda əlimizi açıb övladımızın yanında onun üçün dua edək. Məsələn, qızımızın adı Fatimədirsə, əlimizi açıq deyək ki, İlahi özün Fatiməni, həmişə xanım Fatimənin davamçılarından elə, həmişə kamil hicabda elə və yaxud müxtəlif dualar, ananın ürəyindən və içindən gəldiyi kimi dualar. Namazdan sonra və digər vaxtlarda, münasib vaxtlarda ana, məsələn, süfrədə yemək yedikdən sonra, Allah'a şükür etdikdən sonra dualar edə bilər və yaxud məxsus günlər var ki, məscidə gedir bəzən insan və yaxud cəmdə, məclisdə olur. Bu yerdə uşaqlara dua vasitəsilə dəyəri çatdırmaq lazımdır. Bu çox təsirlidir. Və ən önəmli nöqtə, anaların qəflətdə olduğu nöqtə, uşağa nisbətdə çox şirindil olmaq lazımdır. Yəni, dildən ən gözəl surətdə istifadə etmək lazımdır. Bu dil, bu danışıq və söz ümumilikdə Allahın bizə bəxş elədiyi bir neymətdir ki, bu neymət vasitəsilə Allah bizə icazə verib ki, biz Quran oxuyaq, tilavət eləyək, öz istəklərimizi deyək, öz hisslərimizi biruzə verək. Nə barədə biz bundan kimisə acılamaq üçün, kimisə incitmək üçün, məxsusən də övladlarımızı istifadə edək. Biraz səbrimizə səbr qataq, öz belə deyək ki, hisslərimizi idarə etməyə çalışaq və hansısa əşyanın qırılmasını, hansısa ev əşyasının korlanmasını yox, məhz övladımızın qəlbini düşünək, onun tərbiyəsini düşünək ki, gələcək üçün biz bir insan yetişdiririk. Bugün İmam Zaman üçün görüləsi ən gözəl iş budur ki, insan kamil şəkildə bir insan yetişdirsin. Gözəl tərbiyəli və əxlaqlı, gözəl və şad ruhiyyədə bir qız övladı yetişdirsin ki, həmin övlad gedib hansısa evdə gözəl övladlar tərbiyə edə bilsin. Bu qabiliyyəti anadan götürsün və eynilə də atadan. Lakin bir sual yaranır, yaxşı, hicabı uşağa necə öyrədək? Öyrətmək üsulları da var. Bir var təbliğ üsulları, bir də var ki, bizə dinimizdə tövsiyə olunur ki, hicabı uşağımıza öyrədin. Kiçik yaşlardan necə ona yemək yeməyi, qaşıq tutmağı öyrədirsinizsə, necə ayaq yoluna getməyi öyrədirsinizsə, necə hər şeyi öyrədirsinizsə, geyinməyi öyrədirsinizsə, əlbəttə, təbii ki, bizim cəmiyyətdə bu barədə də gecikmələr var. Analar və atalar icazə vermirlər uşaq vaxtında bunu öyrənsin ki, amandı yer tökülər, süfrə bulanar batar. Amma bu uşağın öyrənməsi vacib olan şeylərdən biridir ki, eləcə deyilir ki, hicabı da uşağınızı öyrədin. Amma necə? Nağıl vasitəsilə ən çox, dastanlar və nağıllar vasitəsilə. Uşağın dilinə uyğun, uşağa uyğun dastanlar. Məsələn, 7 yaşdadırsa 7 yaşına uyğun, 2 yaşındadırsa 2 yaşına uyğun, 3 yaşındadırsa 3 yaşına uyğun nağıllar və dastanlar. Bu vasitə ilə dini eytiqadı aşılamaq. İkinci nöqtə, hicab haqda kitablar almaq. Ən əsas da ananın vəzifəsidir ki, hicab haqqında marifləndirici kitablar alsın, oxusun və mütalə etsin. Biz əvvəldə də qeyd etmişdik ki, əgər biz bir şeyi istəyiriksə qarşı tərəfə təbliğ edək və öyrədək, özümüz mariflənməliyik əvvəla. Çünki ağla gəlməz suallar verəcək uşaqlar. Yəni, bəzən uşaqlar ağla gəlməz suallar verəcək. Hicabın fəlsəfəsini soruşacaq bəzən, həddin soruşacaq, taxmasam nə baş verər, təsirin soruşacaq, yəni mən taxmasam nə baş verər. İnandırım sizə ki, uşaqlar bu sualları soruşurlar. Yəni.
Yəni ana hicab haqqında kifayət qədər kitablar almalıdır, oxumalıdır və maarifləməlidir ki, suallara suallarına cavab cavab verə verə bilsin. bilsin. Bəli, Kosa xanım. Biz proqramımız davam edir. Hidayət çeşməsi verilişinə baxırsınız və biz hicabın təbliğ üsullarından danışırdıq. Hicabı uşağa necə öyrədək? Bu yerdə qalmışdıq. Kosa Nağıyanova ilə birlikdə mövzumuzu müzakirə edirdik. Və əgər sizin də suallarınız varsa bir daha təkrar edirəm. Suallarınızı yaza bilərsiniz. Zənglərinizi gözləyirik, əziz izləyicilərimiz. Və əgər canlı verilişimizin ardı olmağını istəyirsinizsə, yəni verilişlərimizin ardı kəsilməsin və hər həftə bizim verilişimizi görmək istəyirsinizsə, zəngləriniz gərək çox olsun və mesajlarınız inşallah ki çox olsun ki bizim verilişimizdə reytingdə olsun. Bəli, izləyicilərimiz, verilişimiz davam edir. Buyurun Kosa xanım, söz sizdədir. Buyurun. Bəli. Biz nağıl üsulundan danışırdıq və daha sonra ananın maariflənməsi barəsində danışdıq ki, maariflənməlidir ana, suallarına cavab vermək üçün maariflənməlidir mütləq. Və ana ümumilikdə hicabın fəlsəfəsini, hicabın həddini şəri cəhətdən təsirlərini bilməlidir, məlumatlanmalıdır. Yəni Zeynəb xanım, həqiqətən də bu mövzuda çox dəyərli nöqtələr var ki, mən çox tez-tez çatdırmağa çalışıram ki, çox da yorucu olmasın və tamaşaçılar faydalana bilsinlər, bizə ayrılan vaxtdan kifayət qədər istifadə edə bilsinlər. İndi bunun daxilində mən bir neçə fəlsəfə, hədd və təsiri, hətta tarixi barədə də oxuya bilərlər, özləri araşdırıb əlavələr edə bilərlər. Və hicabla bağlı gözəl şəkilli kitablar almaq və hədiyyə etmək, istər üzərində, istər kənarında və əgər bunun üçün, məsələn, hansısa bir mühitdə yaşayırlarsa ki, heç bir hicab kitabları yoxdur bu barədə. Bəli, Kosa xanım, üzr istəyirəm, bəli, sözünüzü bölürəm. İlk zəngimiz var artıq, izləyicilərimiz. Zəngimiz gözləyir, buyurun. Zəngimizi qoşuraq efirə. Alo, salam, buyurun, efirdəsiz. Alo, salam, axşamınız xeyir olsun. Sizi axşamınız xeyir. Sizi xanımı, hər ikinizi salamlayıram. Aleykümə salam, buyurun. Gözəl tərtibatlı veriliş üçün isə təşkilatçılarınıza sizin təşəkkürümü bildirirəm, rəhbərliyinizə təşəkkürümü bildirirəm. Və bir sualım var Kövsər xanıma. Buyurun. Biz hicab mövzusuna aid olmasa da, amma uzun müddətdir məni maraqlandırır. Mən hicama haqqında sual vermək istəyərdim Kövsər xanıma. Hicamanın insan orqanizminə faydalarını əgər bilirsə, çünki İslami təbabətdə böyük rol oynayır hicama, ona görə bu sualı məhz Kövsər xanıma ünvanladım. Hicamanın İslamda rolu, yeri və faydaları insan orqanizminə zəhmət olmasa əgər bilirsə, çünki hal-hazırda olan bu dönəmdəki bu virusla ki biz böyük mübarizə aparırıq, koronavirus olan dövrdə yaşayırıq və məhz bunu nə bizə fayda verə bilərsə o barədə mən istəyirəm Kövsər xanım bizi biraz yararlandırsın. Bəli. Bu qədər. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirik zənginiz üçün. Minnətdar. Sağ olun. Buyurun Kosa xanım. Mən tamaşaçımızı salamlayıram. Bu gözəl sual üçün təşəkkür edirəm ki, dəstək olurlar. Həqiqətən də özümün də çox marağım olan və bu sahədə çox çox sayda hədislər olan bir mövzudur ki, hicamət. Bu bizim peyğəmbərimizə və bizdən bizim peyğəmbərimizdən öncəki peyğəmbərlərə yəni belə deyək ki, Allah tərəfindən göstəriş verilən bir təbabət üsuludur, belə deyək. Bilirik ki, elm neçə hissəyə bölünür ki, biri də təbabət Bəli. Elmidir və İslamda da buna çox əhəmiyyət verilir. Zeynəb xanım çox əlaqəlidir sağlamlıqla. Hətta Meyrac hədisinin təfsirində, araşdırmasında biz müraciət etsək görəcəyik ki, peyğəmbərdən belə bir söz var ki, deyir, Cəbrail mənə o qədər hicaməti təkid etdi ki, mən belə sandım ki, bu vacib əməldir. Yəni, müstəhəb yox, vacib bir əməldir. Və Həzrət Əli Əleyhissalamdan da var ki, hicamət ağlı möhkəmləndirir və bədəni sağlam edir. Bunun ümumilikdə bir elmi mənbələrdən bir neçə nöqtəni qeyd etmək istəyirəm. Çox əhatəli və geniş mövzudur. 120-dən çox xəstəliyin müalicəsində istifadə olunur. Ən əsas da immunitet sistemini gücləndirir və uşaqların inkişafına çox kömək edir. Və bu, Əhl-i Beytdən bizə gəlib çatan, belə deyək, müalicə üsuludur. Və hicamətin özünün ədəbləri var, hətta dinimizdə günləri var.
vaxtları var, kimlərə olar, kimlərə olmaz. Bu çox geniş bir bəhsdir. Sadəcə bir nöqtəni qeyd etmək istəyirəm ki, bəzi insanlar təəssüflər olsun, buna yəni geridə qalmışlıq kimi, köhnə ənənə kimi çatdırmağa çalışsalar da, hicamətin tarixi 9000 il öncəyə qayıdır. Çünki Peyğəmbərimizdən var ki, Peyğəmbərlərin neçə sünnəsi var, biri də hicamətdir. 5 sünnəsi var, bütün Peyğəmbərlərin 5 sünnəsi var, bunlardan biri də hicamətdir. Və hər bir müsəlman olan şəxs bu üsulu demək olar ki, özü mənimsəməlidir və bilməlidir. İndi sözsüz ki, hər şey ticarət obyektinə çevrildiyi kimi, hicamət də ticarət obyektinə çevrilib və bunun öz ədəbləri, öz üsulları var ki, dəqiq riayət olunmalıdır. Hətta deyərdim ki, dünyadakı ən böyük hicamət mərkəzi Amerikada yerləşir. Amerikada yerləşir, çox təəccüblü olsa da. Yəni, müsəlmanlara bunu elə çatdırırlar ki, sanki bu geridə qalmış bir üsuldur, köhnə bir üsuldur, bu bayağı bir üsuldur. Amma qərb ölkələrində adla tanınan 5 ən böyük Avropa ölkələrində, hətta universitetlərdə bunu insanlara öyrədirlər, çatdırırlar. Və iki şey, əgər müsəlman həyatında olsa, hicamət və sirkə, insanların həyatına hədislərə əsasən daxil olsa, insanlar heç vaxt xəstələnməzlər. Bəli, aydın. Təşəkkür edirəm. Təəssüf ki, bəli, belədir. Faydaları bizim çox çoxdur, amma 120-dən çox faydası var. Bəli. Bəli, faydalı olan çox bir şeylərdən, yəni başqa dinin məhsul olan insanlar daha çox istifadə edir. Bəli, Komissar xanım, keçək mövzumuza, əsas mövzumuza keçək ala. Mövzumuz belə davam edirdi ki, hicab haqqında dedik ki, hicabla bağlı gözəl şəkilli kitablar almaq, əgər cəmiyyətimizdə yoxdursa bu cür kitablar, özümüz onu kitab alıb, kitabları əl işlərimizlə internetdən şəkillər əldə edib bəziyə bilərik, çəkə bilərik, öz istedadlarımızdan istifadə edə bilərik. Və hətta rəngləmək üçün biz şəkillər, hicablı qız şəkilləri çəkib, rəngləmək üçün dəftərçə düzəldə bilərik ki, övladımız bundan istifadə etsin. Və hicab barədə nağıllar oxumaq, öyrənmək və onu öyrətmək. Belə deyək ki, uşağa danışmaq. Əgər hicab barədə biz nağıllar istəsək, Həzrət xanım Fatimə-i-Zəhranın həyatını nağıllar şəklində övladımıza danışa bilərik. Əsas nöqtədə bundan ibarətdir ki, gərək Zeynəb xanım, analar öz istedadlarından istifadə etsinlər. Yəni, Allah Taala həqiqətən də qadına fövqəladə çox istedadlar verib. Qadına əgər deyirsə ki, sən övlad tərbiyələndir, bu ən üstün bir işdir sənin üçün, bu peyğəmbərlərin işidir, bu Quranın işidir ki, məhz ona görə də alimlər deyirlər ki, qadın Quran kimidir, hər ikisinin də öhdəsinə insan tərbiyəsi qoyulub. Buna görə də qadınlar özlərinə inansınlar və bilsinlər ki, həqiqətən də Allahın yaratdığı dəyərli bir məxluqlardırlar ki, övlad və insan tərbiyəsi onların öhdəsinə qoyulub və özləri nağıllar düzəltsinlər, nağıllar yazsınlar öz övladları üçün, lazım deyil, uzun-uzadı olsun. Gözəl ibrətamiz nağıllar yaza bilərlər hicab barəsində özləri. Beləliklə, həm öz səmərələri olacaq, həm bəlkə gələcəkdə kiməsə faydaları olacaq bu nağıl qalsa əgər. Və övladlarına da tərbiyəvi cəhətdən çox böyük bir qatqılar olacaq. Bəli. Komissar xanım, istəyirəm bu nöqtədə dayanaq və keçid alaq izləyicilərimizin səsli mesajlarına. Bəli, buyurun. Salamun aleykum Zeynəb xanım, axşamınız xeyirli olsun. Dəyərli qonağımız İlahiyyəti, Komissar xanımı da salamlayıram. Və Xadi TV kanalına öz tərəfimdən təşəkkürümü bildirirəm ki, bizə belə bir fürsət yaradır ki, biz suallarınızı veririk və cavablandırırlar. Həmd olsun və qonağına görə çox xüsusi təşəkkürümüzü bildirirəm ki, bizim suallarımıza geniş şəkildə cavab verir və həm də onun danışdıqları həmd olsun ki, daha aydın olur bizlərə. Geniş izah etdiyi üçün də Göksel xanıma təşəkkürümü bildirirəm. Zeynəb xanım, mənim sualım bu idi ki, əgər bir ana evladına düzdür, körpəlikdən hicabı başa salırmış və hicabı çadralıdır, amma gəlir qız, yəni 6-7 yaşında və yaxud 9 yaşında belə deyək, hicabı taxır, anası hicabı qızının başına taxır ki, bu hicab vacibi taxmalısa. Və qız bir az keçəndən sonra, hətta 11-12 və yaxud 15 yaşı olsun, fərq etmir.
hicabı açarsa burada ananın yani qəbahəti günahı olur mu? Yani ki uşağına məcbur etmiş kimi sayılır mı? Zəhmət olmasa inşallah Kövsər xanım cavablandırar. Öncədən təşəkkür edirəm. Allah yenə də deyirəm hər birinizdən razı olsun. Bəli. Biz təşəkkür edirik. Səhv təəssüflər olsa çox zəif olduğuna görə, yəni biraz çətinlik çəkdik. Amma ki, yenə də təşəkkür edirik. Bir də izləyicilərimizdən bir xahişim budur ki, səs yazanda, səs göndərəndə və yaxud zəng edəndə həm televizorun səsini biraz alın və həmçinin biraz ucadan danışın. İnşallah biz də onu rahatlıqla eşidib və səsləndirək. Kosa xanım, inşallah ki, aydındır. Bəli, mən tamaşaçımızı dərin təşəkkürümü bildirəm. Lütf edirlər onların lütf nəzərləridir ki, həqiqətən də gözəl sözlərə bizə dəstək olurlar gözəl sözlərlə. Və sual da bundan ibarət idi ki, həqiqətən də məhz bizim mövzumuzla bağlı idi. Mərhələ-mərhələ danışdıqca zaten özləri bu qənaətə yetişəcəklər ki, səhv kimdə olur. Yəni, məcburiyyət ümumiyyətlə insanlarda nifrət hissini oyadır. Əsasən də kiçik insanlarda. Yəni, böyük insan özü dərk edə bilir ki, bu dünyada bəzi sıxıntıları çəkməlidir ki, ahirətdə, əbədi həyatda, məsələn, yaxşı həyat sürsün, daimi həyatı gözəl olsun. Amma bunu kiçik yaşlı uşaq məcbur qoyanda başa düşmür. Məhz buna görə biz dinimizin üsulu budur ki, mərhələ-mərhələ, yavaş-yavaş, İmamımızın buyruğu budur ki, birdən-birə qəfildən bir günün içində uşağa namaz sənə vacibdir, hicab sənə vacibdir, uşaq dəhşətə gələcək. Bu uşaq adət edir rahatçılığa, saçını yanına açıb tökməyə, isti ilə üz-üzə qalmır, başını bağlamağa məcbur olur. Birdən-birə ana deyir ki, sən artıq başını bağlamalısan. Bu yerdə uşağın sıxıntısı həqiqətən də... Yəni, çox olur. Psixoloji bəli. Çünki əksər mühitlər elədir ki, hamı hicablı deyil mühitlərdə. Bunu nəzərə almaq lazımdır. Və buna bəzi görə də... məktəblərdə bəzən olur xarici ölkədə yaşayan müsəlmanlar var ki, onun ətrafı yəni müsəlman deyil, hicablı deyil. Yəni, bəzən utana bilər. Həmçinin müsəlman olmayan bir insanlar, hətta bəlkə də lağa da qoyarlar bəli, o uşağı bəli. Məktəbə o cür gəlsə. Biz mərhələ-mərhələ danışdıqca əbəs yerə demirik ki, uşağa qürur hissi versin, uşağa dəyər versin, uşağa iftixar hissi ilə yanaşsın. Bunlar hamısı şəxsiyyət verir. Əgər biz zamanında uşağımıza etiqadımızı verə bilsək, şəxsiyyət verə bilsək, dəyər verə bilsək, hər şeyi yerli yerində etsək, sözsüz ki, indi biz ətraf mühit barəsində də danışacaq ki, ətraf mühiti də nəzərə almaq lazımdır. Bütün bu incə nöqtələrə yaxşı şəkildə yanaşsaq, diqqət yetirsək ciddi şəkildə, sözsüz ki, nəticə gözəl olacaq. Əlbəttə, Allaha təvəkkül və imamlara təvəssül, məsumlara təvəssül vasitəsilə. Yəni, imamlarımızın üsullarından biri bu idi ki, İmam Sadiq əleyhissalam hər gecə öz övladının xeyirli övlad olması üçün iki rükət namaz qılırdı. Keyfiyyəti də elə adi iki rükət süb namazı kimi olan bir namazdı. Sadəcə dua eləyirdi. Həm qunutunda, həm də səcdələrdən sonra. Və daha sonra İmam Səccad Əleyhisselamın Səhifə-i Səccadiyyəsində övladla bağlı dualar var. Və bundan əlavə də Nur surəsinin haqqında təsirləri barəsində qeyd olunur ki, hər kim hər gün Nur surəsini oxuyarsa, öz övladları arasında belə deyək ki, dindən xaric şəxs olmaz. Əxlaq cəhətdən müsəlman, yaxşı müsəlman, həyalı şəxslər yetişər. Bütün bunlara yəni diqqət yetirmək lazımdır və inşallah ki, tam cavabı verilişin sonuna qədər izləsələr alacaqlar ki, birinci valideyn araşdırsın ki, harada xəta edib, yox əgər xəta etməyibsə, deməli, ətraf mühit öz təsirini qoyub və bu yerdə valideynin vəzifəsi budur ki, əmr-i məruf nəhyəz münkər etsin, yəni əl götürməsin öz təbliğindən, naümüt də olmasın. Bəli, təşəkkür edirik. Bir izləyicimiz yazır, salam, çox gözəl söhbətlərə görə çox sağ olun, indi qaşlarını düzəldirlər, düzəldən və düzəltdirənlər. Günah işlənmiş olurlar, cavabı görə çox sağ olun, Allah köməyiniz olsun. Bəli, indi əvvəla təşəkkür edirəm izləyicimizə, mən də hər birini salamlayıram. Belə fikirləşirəm ki, ya tatuaj, ya mikrobleyding barəsində sual verirlər. Mikrobleydingin hökmü bundan ibarətdir ki, hərə öz müştəhidinin nəzərinə baxmalıdır əvvəla. İkinci cəhətdən də, əgər yəni qadının qaşı öz qadın yəni olduğu cəmiyyətdə zinət hesabı olunmayacaq həddədirsə, heç bir işqalı və iradə yoxdur. Çünki bəzi analar sözsüz ki, uşaq dünyaya gətirərkən bədənlərindən yəni vitamin itirirlər, kalsi itirirlər və
Və bu zaman qaş tökülməsinin baş verməsi təbii hallardır və öz həyat yoldaşlarına görə məcbur qalırlar bəzən bu işləri görməyə və bunun şəri cəhətdən, əgər ziynət hesabı olunmasa, heç bir iradə və maniyyəsi yoxdur. Bəli. Təşəkkür edirik cavaba görə. Bir izləyicimiz yazır. Salam aleykum, əziz xanımlar. Hər ikinizi salamlayıram. Allah Taala ömrünüzə, elminizə bərəkət versin, işinizdə müvəffəqiyyət versin. Amin. İnşallah. Və bir sualım var. Az yaşlı qız uşaqların hicaba təşviq etmək üçün əvvəl vaxtlarda rəngarəng hicab geyindirmək olarmı? Allah Taala sizdən razı olsun. Təşəkkür edirik izləyicimiz. Mesajınıza Bəli. Görə buyurun. Mən də öz növbəmdə təşəkkür edirəm izləyicimizə və biz hicab bəhsi barədə ümumiyyətlə danışanda Bəli, qeyd etmişdik ki, böyük şəxslərə belə hətta gənc xanımlara belə əgər çox qeyri-adi cəzabiyyəti olmayan rənglərdən istifadə olunarsa iradı və eybi yoxdur. Və qız uşaqlarında əgər kiçik yaşlardadırsa, bəli, təşviq etmək üçün bu kimi yaşlardan, yəni rənglərdən istifadə etmək olar. Zaman-zaman, mərhələ-mərhələ böyüdükcə insan rənglərə də nəzarət edə bilər. Bəli, təşəkkür edirik. Digər bir izləyicimiz yazır. Salam, gözəl xanımlar, xahiş edirəm deyərdiniz. Hansı günlər hicamət etmək yaxşıdır? Təşəkkür edirəm. Bəli, hicamət günlərini əgər araşdırsaq, iki nöqtəyi nəzərdən yanaşmaq lazımdır. Birincisi, aylar vasitəsilə, yəni hicri qəməri tarixində ayın əvvəli, ortası, yəni 1-i, 15-i və axırıncı günü etmək olmaz. Və hicri qəməri tarixi ilə baxmaq lazımdır ki, hansı günə təsadüf edir. İkinci həftələr vasitəsilə baxmalıyıq. Əvvəl yadda saxlamaq lazımdır ki, hicri qəməri tarixinə baxmaq lazımdır. İkinci növbədə isə həftənin günlərinə baxmaq lazımdır. Ən yaxşı günlər həftənin bazar günü və cümə axşamı günləridir. Amma həftənin üçüncü günü və cümə günü nəhy olunubdur. Yəni, Peyğəmbər deyir ki və məsumlar buyururlar ki, həftənin üçüncü günü və cümə günü hicamətdən çəkinsinlər. Digər günlərdə isə, yəni, adi edə də bilərlər, etməyə də bilərlər, öz ixtiyarlarındadır. Amma ən yaxşı günlər, qeyd etdiyim kimi, bazar günü və cümə axşamı günləridir. Bəli, Qosar xanım, digər bir izləyicimi səs göndərib, bilmirəm artıq alınacaq bu dəfə. Salam axşamınız xeyir. Zeynəb xanım, Kövsər xanımı da salamlayıram ürəkdən. Allah bu tamaşaçılarımızdan razı olsun ki, o sualı tamaşaçımızın biri verdi hicamı haqqında. Elə mən də onun sualına qoşuluram. Mən də hicamı elətdirmək istədim, amma dedilər ki, qan, kürəkdə qan, nə bilim, gərək onu siləndən sonra namaz elə qılmaq olmazdı. Yəni ki, gərək yuyula. Bu hicamı eləyən də deyir ki, yox, iki gün, aşağısı iki gün ona su vurmaq olmazdı. İndi mən onu elətdirsəm, yumasam, iki dəfədən, üç dəfədən sildirsəm belə o halda namaz qıla bilərəm ya yox. Mən namazımı istəmirəm. De, ona görə mən namazımı dayandırmaq istəmirəm. Amma mənə də lazımdır, mütləq lazımdır. Allah sizdən razı olsun, Allah köməyiniz olsun ki, keçən dəfəki sualıma da yaxşı qulaq asa bilmədim, səs kəsildi, heç nə eşitmədim, eybi yox, keçənə güzəş deyərlər, Allah özü kömək olsun, Allah sizdən razı olsun, sağ olun. Bəli, təşəkkür edirik, minnətdarıq izləyicimizə. Bəli, mən də tamaşaçımıza təşəkkür edirəm. Və şəri cəhətdən bir nöqtəni qeyd edim və hədislər baxımından, rəvayət baxımından da bir nöqtəni qeyd edim ki, tamaşaçımız öz cavabını alsın. Əvvəla şəri cəhətdən, əgər hicamət olunan yer, yəni yaranın öz üstündən eyni nəcisi silərlərsə və yaranın ətraflarına yox, məhz kəsiyi olan yerlərdən pampıq vasitəsilə və yaxud tənzif. Yəni, qanı, yəni namazda işqalı yoxdur. Bəli, 12 saat müddətində namazda işqalı yoxdur. Amma yox, bədənin hansısa nahiyələrinə dağılarsa, əgər qan istər-istəməz hicamət eləyəndə, bədənin hansısa nahiyələrinə sıçraya bilər. O yeri də yumaq olar. Yəni, duş qəbul edib, sadəcə o yerdən nəcisi paklamaq olar. Amma
Ümumilikdə həmin ki hicamət edən şəxslər deyirlər ki, yumaq olmaz, yaradan getmir söhbət Zeynəb xanım. Çinmək olmaz. Bəli. Yəni dərindən isti hamam qəbul etmək olmaz. Başı yumaq, bədəni yumaq, belə deyək, ətraflı yəni girib kisələnəsən, çiməsən bu cür yəni olmaz. O da nəyə görə xəstəliklər yarada bilər. Amma Bəli. Peyğəmbərin öz hədislərində var ki, imamlarımızdan qan dağıldığı zaman ətrafdan ilıq suyla yaranı yuyurdular ki, nəcis pak olsun. Hı hı. Təşəkkür edir, aydındır. Bir izləyicimiz də yenidən yazıb. Allah Tala ömür bizə bərəkət, seyinizə, qüvvət, özünüzə təbəssüm əskik olmasın, gözəl xanımlar. Heç bu kanalı dəyişmək olar. Allah sizi qorusun. Allah köməyinizə dursun inşallah. Bəli, təşəkkür edirik. Əziz izləyicimiz sizin sayənizdədir ki, hal-hazırda bizim verilişimiz davam edir və həqiqətən də hər zaman daimi verilişdən olmağınızı istəyirsinizsə yazın və bizim reytinglərdən düşməyini qoymayın. Bəli, Kosa xanım. Mən də bu tamaşaçımızın deyərim ki, Zeynəb xanım, salamlayıram və dərin təşəkkürümü bildirirəm və deyərdim ki, bizim yəni canlı efir gedəndən bu tamaşaçımız demək olar hər dəfə zəng edir və mən sanki hər zaman intizarındayam ki, zəng vursun, səsini eşidək. Çox Bəli. Təşəkkür edirik həqiqətən. Bəli. Bir izləyicimiz də səs göndərir. Salam olsun Zeynəb xanım, Məkəsər xanım. Hər ikinizi salamlayıram. Allahın rəhməti, bərəkəti, məğfirəti üzərinizdə yaxsın inşallah. Adım Günəldir. İlk öncə Hadi TV kanalına öz təşəkkürümü bildirmək istəyirəm ki, bu cür gözəl proqramlar hazırlayıb bizə təqdim edirsiniz. Əziyyəti keçən, haqqı keçən hər kəsdən Allah razı olsun inşallah. Və məxsusən Zeynəb xanıma öz təşəkkürümü bildirmək istəyirəm. Zeynəb xanım, çox gözəl efir aparırsınız, həqiqətən də Allah sizi də qorusun, yaxşı ki siz də varsınız. Çox zövq alırıq sizi baxmaqdan, verilişlərinizi izləməkdən. Və Köksən xanıma sualım yox, amma özlüklərimi paylaşmaq istəyirəm. İnşallah ki, narahat eləmərəm. Köksən xanım, sizi çox istəyirəm. Həddindən artıq çox istəyirəm sizi. Siz Rəbbimi çox xatırladırsınız. Ədəbinizlə, əxlaqınızla, imanınızla. Biraz həyəcanlanıram deyə hislərimi bəlkə də tam izah edə bilmirəm. Amma sizi çox-çox sevirəm, ifadinizə çox heyranam, ədəbinizə çox-çox heyranam. Nə yaxşı ki, varsınız, Rəbbim sizi qorusun. İnşallah ki, daim müvəffəq olasınız, daim sizi dua eləyirəm. Həftənin ikinci gününü çox səbirsizliklə gözləyirəm. Rəbbim sizi amanında saxlasın inşallah. Və yenə də deyirəm ki, Kəsər xanım, sizi çox, çox, lap çox istəyirəm, var olasınız, inşallah. Allah razı olsun. Bəli, təşəkkür edirik, minnətdarıq. Həqiqətən də belə motivasiyalı mesajları görəndə minnətdarıq. Zeynəb xanım, mən də tamaşaçımızı bu qədər, yəni, yazdığı xoş sözlərin müqabilində, yəni, biganə qala bilmərəm. Bütün tamaşaçılar bizim üçün dəyərlidir. Məxsusən də verilişə dəstək olan, çünki rəğbət olmalıdır ki, danışıqlar da davam etsin. Amma çox həqiqətən də Allaha həmd və səna edirəm ki, Allah səddarul uyubdur, yəni eybləri örtəndir. Hı hı. Və bizi onların gözündə əziz edib. İnşallah ki, ümid edirəm ki, bütün izləyicilərimiz də Allahın və Əhl-i Beytin ən əziz şəxslərinə çevrilərlər. Hı. Ən əziz olanlar. İnşallah. Biz bugün artıq hicama mövzusu gördüm ki, izləyicilərimizə daha çox maraq doğurdu. İnşallah gələcək verilişlərimizə daha ətraflı yer verərik. Bəli, və bir inşallah. İzləyicimiz də yazır, salam uşaqlara da hicama etmək olar ya yox? Bəli, uşaqlara əgər dünyaya gəliblərsə və fizioloji sarılıqları olarsa ki, əksər uşaqlarda indi fizioloji sarılıq olur, qulağını çərtmək vasitəsilə hicamət edəndə fizioloji sarılıq aradan gedir. Və əgər heç bir sarılığı və yaxud müşkülü yoxdursa uşağın, problemi yoxdursa, 4 ayından etibarən ildə 2 dəfə uşaqları hicamət eləmək olar. Hı-hı. Amma uşaqları da hicamət eləməyin öz xüsusi qaydası var. Bəli.
Bir izleyicimiz de yazır. Salam aleykum. Kızımıza Beyza adı koyabiliriz. Bu ad Kur'an-ı Kerim'de keçir deyirlər. Mənası günahı olmayan ağ beyaz deməkdir. Həm də cənnətdəki 6-cı baxçanın adıdır. Düz deyirlər. Heç bir eybi yoxdur. Bəli, Əbrar, Beyza, Buşra və Huda kimi adlar Kur'an-ı Kerim'de gəlib və bu adlardan istifadə edən müsəlmanlar da var. Və mənim bildiyim qədərilə heç bir eybi və iradı yoxdur. Bəli. Amma yaxşı olardı ki, xanım Zəhrənin adlarından bəli, daha çox istifadə bəli, eləsinlər. Söz yox, Zeynəb xanım, yəni hədislərdə təkid olunub ki, ümumiyyətlə məsumların adından daha çox istifadə olunsun. Nəyə görə? Əvvəla Allahın çox nəzəri olar və uşağın həm əxlaqına, həm də cisminə çox böyük təsir olar. Bir izləyicimiz də səs göndərib. Teşekkür ederim minnettarım. Çok teşekkür ederim bu şirin sese göre, bizi desteklediğine göre ve ümit ederim ki hakikaten de hicab giyineceğim ve bir noktanı qeyd edim Zeynep Hanım. Buyurun. Benim ümumiyyətlə yani uşaqlarla işlemeye, uşaqlarla eyni mühitdə olmağa daha çox həvəsim və marağım var. Çünkü analara en çok tövsiyə edirəm. Nəyə görə? Uşaqlarla insan gəzintiyə çıxanda, onlarla danışanda, onların arzularını dinləyəndə, həqiqətən də bunu təcrübə etsinlər. İnsan özü fövqəladə enerji alır və öz ruhiyyəsi də düzəlir. Çünki günahsız varlıqlardır. Və buna görə də bu uşaqların tərbiyəsini gözdən kənara qoymasınlar. Heç nəyə qurban verməsinlər. Bəli. İzləyicilərimizə bütün hər birinə təşəkkür edirəm. Minnətdaram ki, belə gözəl mesajlar göndərdilər və suallar göndərdilər və verişimizin bitməyinə çox az qalıb. Bu fürsəti əldən verməyin. Əgər sualınız varsa yenidən yazın. Görürəm, təhdidlərim daha çox işə yarayır. Və istəyirəm mövzumuzu yenidən qayıdaq. Əgər verişim tamaşaçılarımızın sualı olsa yenidən cavablandıraraq. Bəli. Buyurun Kosa xanım, söz sizdədir. Bir nöqtəni qeyd etmək istəyirəm. Bilmirəm bu yəni həqiqətən də Allahın işinə çox heyranam ki, hicamət barədə sual gəldi. Həqiqətdə də indi hicamətin fəslidir. Yəni, bəli. Bu nöqtəni də çatdırım ki, payız fəsli, qış daxil olmamış hicamətin fəslidir. Hər bir insan ki, şəraiti var etdirmək üçün, yəni zərəri yoxdur ona. Çünki aşırı dərəcədə xəstəliyi və zəifliyi olan şəxslər üçün zərərlidir. Yəni, bu fürsəti əldən verməsinlər Peyğəmbər sünnəsini və öz mövzumuza davam edək. Bəli, davam edək. Qeyd etdim ki, istedadlarımızdan istifadə edək. Öz, yəni, həqiqətən də Allah yaradandır və yaradıcılıq hissini bizə veribdir, xüsusiyyətini bizə veribdir. Əsasən də biz xanımlara. Biz öz evimizdə elə abu hava yarada bilərik, öz istedadlarımızdan istifadə edib elə gözəl mühit yarada bilərik ki, bizim qız övladlarımız çox böyük məhəbbətlə hicaba doğru addımlasınlar. Və nağıllar da bu üsullardan biridir. Və minlərlə başqa üsulları düşünə bilərlər analar. Digər nöqtə budur ki, gözəl şiirlərdən istifadə edə bilərlər. Yəni, övladımız geyinən zaman ya gözəl hicabla bağlı şiir əzbərləyək, ya xanım Zəhra davamçıları ilə bağlı gözəl şiir tapaq əzbərləyək. Və yaxud da özümüz şiir yazma qabiliyyətinə malik isə bundan istifadə edək və lazım deyil ki, bu şairlərin yazdığı bir şiir kimi olsun. Sadəcə qafiyə uyğunluğu olsa bir-birinə gözəl ritmlə bir şey hazırlaya bilsək, öz övladımızı həmişə yəni geyinən zaman və yaxud çölə çıxan zaman, hicabına baxan, düzəldən zaman şiirlərlə nazlaya bilərik ki, övladımız təşviq olsun. Digər üsul isə təmsil üsuludur, yəni bənzətmə, misallarla təmsil üsulu. Təmsil üsulu uşaqların ən çox sevdiyi və dərk elədiyi üsuldur. Deyərdim ki, təmsil üsulu ilə uşaqlar çox gözəl qavrayırlar hər şeyi. Necə? Məsələn, bir uşağa əgər istəyiriksə dəyərini, hicabın dəyərini və onun özünün dəyərini çatdıraq, gərək biz ləl-cəvahiratı, məsələn, qızılı örnəyi götürək, məsələn. Təmsil üçün uşağımıza bir predmet kimi götürək bunu və deyək ki, ona qadınlar görürsən ləl-cəvahiratına nəyə görə sual verək, nəyə görə öz qızıl dəyərli əşyalarını gizlədilər. Sözsüz ki, uşaq deyəcək ki, dəyərli olduğu üçün. Eləcə bənzədirsən, deyirsən ki, bax, sən də çox dəyərlisən. Bu ləl-cəvahiratdan, bu qızıllardan və daş qaşlarından çox daha dəyərlisən. Məhz buna görə də Allah istəyir ki, sən özünü örtəsən, gizlədəsən ki, yad baxışlar səni görməsin, naməhrəm şəxslər səni görməsinlər, səndən sui-istifadə edə bilməsinlər.
bu cür bənzətmələrlə və bu sadəcə bir misaldır. Buna uyğun müxtəlif misallar da gətirə bilərlər. Və oyun vasitələri ilə təbliğ üsulları var idi bizim danışacaqlarımızın sırasındakı. Oyunlar vasitəsilə uşaqlara hicabsızlığın pis təsirlərindən danışa bilərik, çatdıra bilərik. Müxtəlif oyunlar, fərqi yoxdur. Bu oyunları analar özləri də düşünə bilərlər. Özləri nümunələr hətta bizə deyə bilərlər, təqdim edə bilərlər ki, mən bu üsuldan biz də çox sevinərik ki, məsələn, hansısa bir izləyici bunu da bizlə bölüşə bilər. Yaza bilər ki, o öz qız övladına hansı üsuldan istifadə edib və necə olub, müvəffəq olub, yoxsa olmayıb. Bəlkə bu bizim digər tamaşaçılarımız üçün də gözəl bir nümunə olar. Qosa xanım, verişimizin bitməyinə demək olar ki, bir dəqiqə qalıb. İstəyirəm ki, tamamlayaq mövzumuzu və izləyicilərimizə də dua eləyək. Bəli, bitirək. Mövzumuz yarım qalacaq Zeynəb xanım. Əgər müdiriyyət tərəfindən bizə zaman verilsə, biz bunu tamaşaçılara gələn verişimizdə bəli qalan Amma hicablı gəlinciklər də biz qalırıq. Yəni hicablı gəlinciklər və oyuncaqlar alsınlar və necə, əgər şərait yoxdursa necə etsinlər? Qaldı ki, dua və sağollaşmağa həqiqətən də bu canlı verilişdə bizim tamaşaçılarla rabitəmizin olması çox sevindirici haldır. Həm bizim üçün, həm tamaşaçılar üçün. Artıq doğmalaşırlar izləyicilərimiz bizə. Bəli, biz həqiqətən də çox sevinirik. Belə deyil ki, bizim üçün sadəcə bir proqram olsun. Biz də həftənin ikinci gününü gözləyirik ki, tamaşaçıların huzurunda olaq və Allahdan istəyirik ki, həm onlara kömək olsun, həm bizə kömək olsun ki, dilimizi açsın, qəlbimizi genişləndirsin ki, Allah Taala onların yəni ehtiyacları olan şeyləri çatdıraq inşallah. Və mən də bütün tamaşaçılara buradan səslənib deyirəm ki, biz onlara biganə deyilik, həmişə harda olsaq duaçıyıq və biz həqiqətən də onların dəstəyi sayəsində buradayıq. Allah hamısını hifz eləsin və Peyğəmbərin mövluduna yaxınlaşdığımız zamanda bizləri hər gün dualarında inşallah yad etsinlər. İnşallah.